yardımlarını. Xüsusi diqqət göstərməlidir. Yarım heç zaman solmaz. Bu incilər çox deyil. Liderdə qızıl səslər. Армен Хачатурянц. Во. Простите, а почему вы на меня так смотрите? Ман инанырам ки, ömrüm boyu apardığım mübarizada sonuncu defa Azerbaycanlı Türk görürüm. Ona göre baktım sana. Nedir? Ağrıdır. Yazık uşak. Liderde kızıl sesler. Lider televiziyasında əziz tamaşaçılar, qızıl səslər verilişinə baxırsınız. Xoş gördük sizləri. Veriliş boyu mən tarzən Hacızamik sizlərlə olacağım. Biz ənənəni yenə də pozmadıq. Verilişimizə sadəcə olaraq Ceyhun Mirzəyevin çəkdiyi Fəryad kino filmindən bir fragment sizlərə təqdim etdik. Burada isə bizim çox hörmətli sənətkarlarımızdan Xalq artisti Məlik Dadaşov və Ceyhun Mirzəyevi biz sizlərə təqdim etdik. Mən bir şeyə heyfslənirəm ki, sadəcə olaraq Ceyhun Mirzəyev mənə elə gəlir ki, Azərbaycanın ən yüksək titullarına layiq bir sənətkar idi. Ancaq çox heyfslənirəm ki, o heç bir adı layiq görülmədi. Nə isə, məqsədimiz isə gənclərimizin belə sənətkarları mütləq tanımasıdır. Mən eyni zamanda Radio Lider 107 FM dalğasında bizi dinləyən dinləyicilərimizi də salamlayıram. Mən bilirəm ki, bu zaman onlar harda olduqlarından asılı olmayalar və qulaq asırlar və onları da salamlayıram. Xoş gördük sizləri. Artıq su çərşənbəsi arxada qaldı. Görürsünüz ki, baharın təravəti və bugünləri havanın günəşli olması da ondan xəbər verir ki, artıq bahar isti nəfəsi yaxınlaşır. Və bu dəmdə mən istəyərdim ki, telefon nömrələrimizi sizə, əziz tamaşaçılar, xatırladım. Çox şikayət edirsiniz ki, siz bizə zəng vura bilmirsiniz. 077-045 nömrəli telefonlarla yadda saxlayın. 077-045 nömrəli telefonlarla birbaşa, mobil telefonlarla və evdən də bizə yığıb öz arzu və təkliflərinizi bildirə bilərsiniz. Biz sizlərdən çox telefon zəngləri alırıq, məktublar alırıq. Budur, bir də yenə də biz Qazax rayonunun Ağköynək kəndindən, Əliyev Kamrandan biz məktub almışıq. Burada isə bizə çox yaxşı sözlər ünvanlayıb. Salam, Zamiq müəllim, Tar ustadı, Qızıl Səslər müdiriyyətinə və bütün orada çalışan insanlara can sağlığı arzulayıram. Mən bütün Azərbaycan xanəndələrini sizin verilişdə görməkdə çox şərəf duyuram və burada bir sıra xanəndələrin adını sadalayır və mən təşəkkür edirəm bizim Kamran qardaşımıza diqqətinə görə minnətdaram. Və eyni zamanda biz sizlərdən çoxlu telefon zəngləri alırıq. Mən bir fakt istəyirəm, sizə çatdırım ki, Təhsil Nazirliyinin bir qrup nümayəndələri zəng vuraraq bu veriş haqqında öz təəssüratlarını bildirdilər və çox təşəkkürlərini bildirdilər. Onlardan mən istərdim ki, qeyd edim xüsusilə Zəridə xanımı, Esmira xanımı və Nəcəf müəllimi. Onların bir arzusu da var, mən istəyərdim ki, onlar narahat olmasınlar. Onlar çox xahiş edirlər ki, Məmməd Bağır Bağırzadə haqqında biz verişlərimizi ona, mərhum sənətkarımıza həsr edək. Mən çalışaram ki, yaxın gələcəkdə inşallah bu arzularımızı da yerinə yetirək. Və bugünləri istəyərdik ki, yenə də Viktorinanı sizlərə təqdim edək. Çünki Viktorinanı təqdim edəndən sonra biz sizlərə sual veririk və bizə Səbuhi Studiyasından təqdim olunan elə mənim Ay Bərbax adlı diskimi, yəni qalib tamaşaçı, əgər bizim düzgün suala cavab versə, yəqin ki, qalib ola bilər. Odur ki, gəlin, əvvəlcən biz Viktorinanı sizə təqdim edək, sonra isə mən sizə sualı bildirəcəm. Buyurun. Yalçın qayalardan fərmanlar kimi Yürüyün, çıxıyın, düşər üstünə
kaplan gibi, kaplanlar gibi. Ay burun kıy burun gafillerim, yalçın kayalardan fermanlar gibi. Ay burun kıy burun gafillerim, yalçın kayalardan fermanlar gibi. Yürüyün sırıyın düşman üstüne, Kürdüs'te yeriyen kaplan gibi, kaplanlar gibi. Hamımızın çox gözəl tanıdığı Koroğlu filmindən bir fraqment sizlərə təqdim etdik. Bizim üçün çox maraqlıdır ki, filmin bəstəkarı kimdir? İndi tabloda görəcəksiniz efirdə Cahangir Cahangirov, Rauf Hacıyev, Qara Qarayev. İndi sizə göstərərlər yəqin ki, bizim üçün çox maraqlıdır. 9107 SMS nömrəsində mesaj göndərin və Səbuhi studiyasından, belə deyək ki, Zamiq Əliyevin Ay Bərbaq adlı diskini əldə edə bilərsiniz. Odur ki, tələsin. Bugün isə mövzumuz, əziz tamaşaçılar, Qarabağ xanəndələrindən olacaq. Siz bilirsiniz ki, UNESCO-nun xoşməramlı səfiri Heydər Əliyev Fondunun prezidenti Mehriban xanımın təşəbbüsü ilə yaradılan, yəni ərsəyə çıxan bütün dünyada mən deyərdim ki, belə deyərdim ki, analoq olmayan gözəl bir disk kitabın təqdimatı hamımızı sevindirdi və biz bu mənada silsil olaraq Qarabağ xanəndələrinin 24 üzvü orada yəni yer alıb, ona görə də biz ara sıra bu xanəndələrdən söhbət açırıq. Və bu günləri elə bilirəm ki, mövzumuz çox maraqlı olacaq. Odur ki, iştirakçılarımız birinci başlamaq istəyərdim Xan Şüşinskidən. 1901-ci ildə Qarabağda göz açmışdır bu xanəndəmiz və çox hörmətli xanəndə İslam Abdullayevin tələbəsi olub. Əsl adı isə İsfəndiyar Aslan Ağaoğlu Cavanşirovdur. Bəlkə də cavanlarımız bunu bilmirlər və bilsələr, mənə elə gəlir ki, çox yaxşı olar. Gənc İsfəndiyar elə 12-13 yaşlarında Cabbar Qaryağdıoğlu, sonra Seyid Şuşinski və Əbüləsən xanı çox qulaq asarmış və onlardan çox bəhrəlilərimiz. Belə deyək ki, onların vurduğu hər bir xallardan yəni özü üçün mənimsəyərdi və bu dəsgahları oxuyardı. Və İslam Abdullayev də onu gənc yaşlarında elə özü ilə bərabər el şənlilərini, toyları apararmış və günlərin bir günündə bir məclisdə iştirak edirlər. Belə olur ki, yemək məclisi olur və nəsə oxumaq istəyirlər və İslam Abdullayev deyir ki, o vallardan, keçmiş xanəndələrdən birini qoyun qulaq asaq, biz yemək yiyənə qədər. Və belə olur ki, Əbülhəsən xanın ifasında Kürdü Şahnaz muğamına bu gələn qonaqlar qulaq asırlar, çox heyran olurlar. Və müəllimi isə, belə deyək ki, İslam Abdullayev çox gözəl bilirdi ki, elə Gənc İsfəndiyar necə oxuyur Əbülhəsən xanı, necə təqlid edir, belə deyək. Və qabalı ona uzadaraq deyir ki, İsfəndiyar, bəlkə sən də bir Kürdü Şahnaz oxuyasan. Və bu da qabalı alaraq muğam üçlüyü tərkibində bir Kürdü Şahnaz oxuyur. Və qonaqlar heyranlıqla ona qulaq asandan sonra deyir ki, ələ əsr xan bu imiş ki, onda qürur duyan İslam Abdullayev müəllimi deyir ki, hə, həqiqətən də sən bugündən oldun, bugündən sonra oldun Xan Şuşinski. Yəni, gənclərimiz belə faktorları bilməlidirlər. Biz indi ara sıra, yəqin ki, xan əmidən belə deyək, biz ona belə müraciət edərdik. Biz söhbət açacaq. Mən indi istəmirəm ki, tamaşaçılarımızı çox intizarda qoyaq. Çoxdan bəri görmədiyiniz efirdə bir kadrı, kiçik həcmdə də olsa, istəyərdim ki, sizlərə təqdim edək, əziz tamaşaçılar. Gəlin bu muğam üçlüyünə birlikdə bu ifaya baxaq, sonra isə söhbətimizə qayıdarıq. Buyurun. Thank you.
Mənə elə gəlir ki, hamımız üçün maraqlı oldu. Çünki mən burada bu kadrlara baxanda, heç yadıma gəlmir ki, bu kadrları mən haçan təsadüf eləmişdim, efirdə görmüşdüm. Onu isə qardaşı Muğam üçlüyündə müşahidə edirdi, Allahyar Cavanşirov. Və Xan Əminin doğrudan da o şaqraq səsi, bir daha siz şahid oldunuz. Və 39-cu ildən Bakıya gələn, belə deyək ki, Xan Əmi, sonra isə Azərbaycan Dövlət Filarmoniyasının o gündən solisti olur və 50 il ömrünü bizim musiqimizə həsr edir, həqiqi musiqimizə. İndi bu günləri bizim əlbəttə Qarabağ xanlılarından söhbət açanda, bizim söhbət davam edəcək. Bizim bir qonağımız da var Qarabağ xanlılarından, çünki 24 xanında arasında yer almış bir xanında Respublikanın xalq artisti və Opera və Balet Teatrının solisti, belə deyək ki, Məcnunu, Mənsun İbrahimov qonağımızdır. Mənsun, xoş gəlmişsən. Çox sağ olun. Biz, belə deyək ki, Qızıl Səslər verişində görməyimizi çox şadıq və Qarabağ xanındılarından biri də 24 xanında arasında Mənsun İbrahimovdur. Biz istərdik ki, elə onun da ürək sözlərini eşidək və sonra söhbətimizi yəni, davam elətdirəcəyik. Qızıl Səslər verişi necə təsir bağışlayır? Mənim bir anlıq fikrim yayında bu böyük Xan Əminin o kadrını gördüm. Mən onu təsadüf eləməmişəm. Yəni, birinci dəfə də efirdə gördüm. Köyrətdi biraz məni. Biraz fikrim bir anlıq, yəni, biraz fikrə daldım. Sanıq məlim, mən əvvəlcə sizə təşəkkür edirəm. Bu gözəl, sevilən bir verilişi mənə dəvət elədiyiniz üçün. Həqiqətən bu Qızıl Səslər verilişi cəmiyyətdə, xalqın arasında, sənətkarlar tərəfindən çox izlənən və sevilən bir verilişdir. Və mən çox, mənim çox böyük bir fəxridir ki, mən bu verilişdə iştirak edirəm. Mən sizə təşəkkür edirəm, bu Lider Televiziyonu təşəkkür edirəm. Və siz dönə-dönə bu dünyasını dəyişmiş bizim böyük qarifə sənətkarlarımızı yada salırsınız. Onları xalqımıza göstərirsiniz. Və eyni zamanda həyatda olan sənətkarlarımızı silsilə verilişlər təşkil edirsiniz. Siz bəyək qeyd elədiniz, Qarabağ xanəndələri, yəni disklər toplusunun Mehriban xanımın o layihələrindən birinin ərsiyə gəlməsində. Və siz çox sağ olun ki, onu o verilişdə olan, o, o topluda olan bu xanəndələrdir bir xalqımıza təqdim edirsiniz. Mən təşəkkür edirəm sizə. Çox sağ olun. Mən görürəm ki, mənim dostum, qardaşım bizim verilişimizə əlboş gəlməyib, öz səsi ilə gəlib, öz... Mən hər dəfə izləyəndə zamanı bəlləm, görürəm ki, hər sənətkar öz ifasında bir disk təqdim edir və mən də bugün öz ifamda olan bu üç telli durnamadlı diskini... İnanın ki, bizim qazancımız da hələ də budur. Çünki belə səsləri yığmaq, qorumaq, elə bundan böyük varlıq yoxdur. Bu verilişə, bu Qızıl Səslər verilişinə... Təşəkkür edirəm fondumuzda, yəni sizin də gözəl diskiniz yer alacaq. Təşəkkür edirəm sizlərə. Və əziz tamaşaçılar, biz söhbətimizi yenə də Qarabağ xanlılarından davam elətdiririk. Qonağımız da xalq artisti, Opera Balet Teatrının solisti Mənsun İbrahimovdur. Əgər sözünüz olarsa, arzu və təklifiniz olarsa 077-045 nömrəli telefonlarla birbaşa bizi ilə əlaqə yarada bilərsiniz. Və biz Xan Əmidən danışırdıq. Xan Əminin bir bəstələri də var. Yəni, Mənsundur mənə razılaşar ki, Şuşanın dağları məndən gün gəzmə, ay gözəl. Bəzən biz deyirik ki, bəstəkar. Bizsiz xalq mahnısı yaradanlar elə xalq sənətçiləri olublar. Biz bu ilə də qurur duyuruq ki, belə sənətçilərimiz olub, var, bu günlərdə var. Yəni, həqiqi mənada bəstəkar mahnısı deyəndə bir balaca başqa səmtə yönəlirsə, ancaq xalq mahnısı məhz sırf muğam üstündə köklənir. Biz söhbətimizi bir kadrda istəyərdik sizə, əziz tamaşaçılarımız, təqdim edək. Sudan gələn sürməli qız. Mənə elə gəlir ki, bu lent yazısını da əziz tamaşaçılarımız elə çox görməyiblər. Gəlin bunu da, bu kadrlara da baxaq, sonra söhbətimizi davam elətdirərik. Buyurun. Oh,
Mən elə gəlir ki, tamaşaçılarımız bu üçlüyü də, bu ifanı da çox nadir hallarda izləyiblər efirdə. Burada da tarizən Allahyar Cavanşirovdur, qardaşıdır, yəni müşahidə edir tarda. Xanəmini biz baxdıq həm səsinə, həm mədəniyyətinə, həm onun oturuşuna. Mənə elə gəlir ki, çox böyük bir örnəkdir ki, bizim gənclərimiz belə sənətkarları görsünlər və xanəminin həm öz yaraşığı, ilahi gözəlliyi, həm ilahidən verilən ona səs və onun mədəniyyəti. Mənə elə gəlir ki, gənclərimiz belə sənətkarları izləsələr, görsələr daha yaxşı olar. Və mən istəyərdim ki, mənim dostuma müraciət edeyim. Bizim verilişimizdə Qarabağ xanəndilərindən söhbət gedir və bugünləri biz üç ifaçıdan söhbət açacaq. Xanəmidən, Yağub Məmmədovdan, bir də Mənsum İbrahimovdan. Çünki biz silsilə bu verilişləri eləyirik, orada olan xanəndilərdən söhbət açırıq. Mənə elə gəlir ki, bugünləri bizim dövlət qayğısı bizə imkan yaradır ki, biz yerimizdə oturmamalıyıq və muğamlarımızı layiqincə təmsil etməliyik. Bu haqda nə düşünürsünüz? Həqiqətən, Zamiq müəllim, doğrudan da, yəni, muğam elə bir janrdır ki, musiqin elə bir janrdır ki, çox ağır bir janrdır. Yəni, biz baxırıq, indi efirdə də gördük bizim böyük ustad sənətkarlarımız, yəni Xan Şuşinski. Yəni, onu qeyd eləmək istəyirəm ki, məsələn, xandan sonra başqa bir dövr başlayır muğam, yəni xanəndəlikdə, muğam ifaçılığında. Xanla başlayır, yəni bu. Bir onun səsində bir əzəmət, bir mübarizlik, yəni böyük bir səhnə mədəniyyəti. Yəni, xan da özü bir eradır, yəni mən deyərdim ki, xandan sonra gələn, bax, bütün böyük sənətkar, ilə Yağub Məmmədovun özü də xandan çox bəhrələnib. Və indiki bütün xanəndələrimiz, yəni mənə özüm də daxil olmaq şərti ilə, biz xanəminin, deyək ki, lent yazılarından çox, bugün də yəni mən onu dinləyirəm, onunla bəhrələnirəm, yəni çox şeylə öyrənirik. Yəni bugünləri doğrudan dövlətimizin çox böyük qayğısı var. Mən bəhq qeyd elədim, UNESCO-nun xoşməraqlı səfiri, Mehriban xanımın, yəni bu muğam layihələri, sonra bizim ölkəmizin prezidenti İlham Əliyev cənablarının muğam mərkəzinin tikilməsi barədə olan sərəncam, artıq bu işə başlanılıbdır. Muğam ifaçılarına olan qayğı, fəxri adlar, məsələn, 2005-ci ildə mən xalq artisti kimi fəxri bir ad almışam. Mən yenə də öz təşəkkürümü bildirirəm bizim dövlət başçımıza ki, yəni bu bizim muğamımıza... Gün oyun olsun ki, almayanlar alsın inşallah. İnşallah, yəni siz alasınız tezliklə. Yəni onu demək istəyirəm ki, bu bizim muğam sənətimizə, muğam ifaçılığına, sənətimizə, mədəniyyətimizə olan dövlət qayğısıdır. Təbii ki, bu da bizi bir sənətkar kimi daha da ruhlandırır ki, yəni və bizdən sonra gələn o bizim tələbələrimiz, yeni yetmələr, uşaqlar artıq bunlar görəndə ki, onların qarşılarında olan müəllimlərinə, yəni bu nümayəndələrə... Diqqət var, əlbəttə ki. Diqqət var, təbii ki, buna böyük bir axın yarandır. Mütləq, mütləq. Günləri biz efirdə də görürük ki, o millətimiz bu muğama olan münasibəti necədir? Mən çox istərdim ki, tamaşaçılar həmişə xanəminin ifasında bir qara tellər xalq mahnısı var. Orada tarda müşahidə edəcək. Bu muğam üçlüyündə Sərvər İbrahimov bizim gözəl sənətkarlarımız və kamançıda Fərhad Dadaşov. Gəlin bu qara tellər xalq mahnısında, xanəmin ifasında dinləyək, sonra isə tamaşa edək, sonra söhbətimizə qayıdarıq. Buyurun. Xəyalın sənin Əşkim ağızlarda həkayət olur Oh, həman, oh, həman Əşkim ağızlarda həkayət olur Aşıqdan məşuqa inayət olur İncirəm desəm şikayət olur Deyəndə sinəmə cəbalın sənin Ay, da, da Qalətəllər
50 il ömrünü milli musiqimizə həsr etmiş xan əmi 1979-cu ildə dünyasını Bakı şəhərində dəyişdi. Bizim cavanlara örnəkdir belə sənətkarlar. Biz fəxr edirik ki, həqiqi mənada belə sənətkarlarımız olur. Bizim gənclərimiz də, onların davamçıları da bu sənətkarlara baxıb öyrənirlər. Belə sənətkarların biri də xalqımızın sevimlisi, xalq artisti Yaqub Məmmədov idi. 1930-cu ildə Ağcabədinin Xaltərəddin kəndində dünyaya göz açıb. Yaqub Məmmədovu Abşeron cəmaati Azərbaycanın bütün bölgələrində çox sevirdilər. Çünki sənətkar öz sənəti ilə övünməlidir. Və ona görə də bizim hökumətimiz ona həm xalq artisti, həm şöhrət ordeni təqdim elədi. Və mənə elə gəlir ki, bu sənətkara dediyim sözlər mənim qardaşım da razı olar. Buyur. Həqiqətən, Samuq müəllim, Yaqub Məmmədov, deyərdim, 20-ci əsrin ən böyük oxuyanlarından biridir ki, Yaqub Məmmədov elə bir sənətkardır ki, hər bir muğamsevərin evində onun lent yazıları var. Biz də hər zaman onu sevə-sevə dinləyirik və onu öyrənirik. Onun, düz Yaqub Məmmədov müəllim deyildi, amma onun ifası bir məktəb idi. Bilirsiniz, Habil müəllimə çox gözəl sual verirlər, mən bunu hər dəfə deyirəm. Deyir ki, Habil müəllim, dərs demirsiniz, deyir, düzdür, dərs demirəm, sağa-sola baxaraq görə hamı mənim kimi çalır. Yaqub Məmmədov da məktəb idi. Çünki sənətkar o sənətkardır ki, özündən sonra iş qoysun və məktəb yaratsın. Yaqub Məmmədovun yaratdığı mənə elə gəlir ki, sadəcə bir mənsuriyyəsində o səgahı, elə bilirəm ki, o möhür idi. Yol qoydu yəni. Yəni, xanəndələrin, millətimizin bunu qəbul eləməsi bu sənətkar üçün mənə elə gəlir ki, ən böyük başucalığı idi. Mənə elə gəlir ki, İrəvanda xalq almadı, xalq mahnısına bu dəmdə qulaq assaq və orada qısaca bir səgah oxuyub. Gəlin, bunun şahidi olmaq üçün biz efirə baxaq və tamaşa edirik. Get up!
gör nə qaldın, qoşa düzdür sən, yər mənə yər. Həl məni, yüklüyər məni, qalxana boşdur, güzəl düzdür sən, yərim deyimdir, qoşa düzdür sən. Əziz tamaşaçılar, Yağub Məmmədovun ifasında gözəl bir xalq mahnısını və ortada isə bir damcı da olsa səgahı birlikdə seyr etdik. Müşahidə edirdi Əhməd Bakıxanovun xalq çalğı alətləri ansamblı, əlbəttə biz Həbib müəllimi yaddan çıxartmarıq, onun rəhbərliyi etdiyi xalq çalğı alətlərini gördünüz. Allah onu da qəni-qəni rəhmət eləsin. Və Yağub Məmmədovdan çox mən erkən illərində olmuşam, onun oxumalarının şahidi olmuşam. Bizim vaxtımız elə məhduddur ki, biz çalışırıq ki, veriş boyu proqramımızı yerinə yetirək və söhbət aça bilək sənətkarlarımızdan. Bugünləri bizim qonağımız Mənsum İbrahimovdur. Mənsum İbrahimovun bugünləri gözəl tələbələri var. Biz efirdə seyr edirik və muğama olan münasibəti bir daha şahidi oluruq və bu xalq sənətçilərini sevindirir. Və mən bir şey istəyirəm ki,
çox yaxşı ki, xanəndələr belə, yəni, efir vasitəsilə təbliğ edirlər muğamlarımızı. Çox gözəldir. Mən çox istərdim ki, bizim bu mənada instrumentalçılarımız da unutulmasın. Çox istərdim ki, instrumentalçılarımızın əməyi də kölgədə qalmasın. Çünki instrumentalçılar da inkişaf edirlər. Onların da arzuları yetişirlər. Bax, bunu istəməzdim ki, kölgədə qalsın. Və bugünləri yetirmələrdən Xan əmini görürük. Yağub Məmmədovu görürük. Arif Babayevi görürük. Həqiqi mənada o uşaqlar ki, tələbələr ki var yetişir, onlar bizim gələcəyimizdir. Doğrudan xalqımızın potensialı çox böyükdür. Yəni, zaman-zaman üzə çıxıblar. Yəni, bizi öyrədiblər, Zamiq müəllim, biz öyrətməliyik. Və bugün doğrudan da, yəni, istər mənim, istər və digər bizim sənətkarlarımızın tələbələri artıq bugün o televiziya müsabiqələrində, yəni, muğam yarışmalarında artıq xalqımız da izləyir, görür. Və çox yaxşı haldır ki, artıq yeni bir savadlı ifaçılar nəsli yetişir. Yəni, bizim operamızın gələcək leyliləri, məcunlar yetişir. Bəli, bəli. Alqışlamaq lazım. Təbii ki, çox sevindirir yəni bu bizi. Bizi çox fərəhlidir ki, mən bugünləri fikirləşdim ki, Mənsum İbrahimovun ifasında nə sizlərə təqdim edək, əziz tamaşaçılar? Çünki Mənsum İbrahimov həm opera sənətində, həm muğamlarımızı, xalq mahnılarımızı çox gözəl ifaçıdır. Ancaq belə deyək ki, mənim bir mahnım var, Ümid nəğməsi. Və bu mahnı yarananda biz belə qərara gəldik ki, bu mahnı məhz Mənsum İbrahimov oxusun. Niyə görə? Çünki o Ağdamın, Qarabağın yangısını o yerli bir sənətçi kimi o duya bilər deyə. Ona görə mən müraciət elədim Mənsum İbrahimova. Həqiqətən, Zamiq müəllim, mənim o an yadıma düşür. Bir günləri mən qotamışaçılara məlumat edirəm. Mən çox üzr istəyirəm. Telefon zəngimiz var, onu qəbul edirik, bu söhbətə qaydarıq. Alo, buyurun, biz sizə eşidirik. Salam, Mələşin, Zamiq müəllim. Çox sağ olun. Mən fəxr edirəm, mən onun tələbə yoldaşıyam. İndi sənəti bir uqsarmış institut. Bəli, bəli. Əhməd Xanəndə Ağdamlı Taliyyət. Bəli, bəli. Mən əhməd Mənsum müəllim, sənə fəxr edirəm mən. Sağ olun. Mən Zamiq müəllimə təşəkkürüm ki, belə bir veriliş açıq. Öpürəm sizi. Çox sağ olun, əzizim, minnətdarıq. Təşəkkür edirik ki, bu təbrikə qoşuldu, bu söhbətə qoşuldu. Buyur, mahnından danışırdıq. Mən istəyirəm tamaşaçılara bir məlumat verin bu haqda, Zamiq müəllim. Və bir gün Zamiq müəllim mənə zəng elədi telefonu, dedi, belə bir mahnı yaranıb Qarabağla bağlı. Və telefondaca biraz musiqisindən mənə qulaq astım və çox tutdu bu musiqi məni. Və sonra biz Zamiq müəllimlə görüşdük, həqiqətən həm sözləri, sözləri də Adil Mürşidoğlu'ndur, həvəskar şair. Və biz bir il çəkdi bunun yazılma prosesi. Təbii. Çünki bu elə bir mahnıdır ki, mən deyərdim ki, mahnı yox, bu bir haraydı. Yəni, Qarabağla bağlı bir haraydı və biz inanın, o mahnı yazılıb qutarana qədər mən bəlkə getdim, o dünyanı gördüm, gəldim. Sözün əsl mənasında içimdən keçdi o mahnı. Yəni, Zamiq müəllim bunu elə bir gözəl bir mahnı yazıb ki, mənə elə gəl ki, baxsa daha yaxşı olar. Sonra deyərlər, çox tərif elədilər bir-birini. Buyurun. Göl göldür köllüdür
Şamil qardayam, şəhriyanımla qalbimdə Ümid nəğməsi. Bəli, Zamiq müəllim, mahnı bizə aldı uzaqlara apardı. Mən buna yəni bir mahnı, klip də demirəm. Bu bir əsərdir. Sözün əsl mənasında Qarabağla bağlı, torpaqla bağlı bir musiqili bir əsərdir. Və mən çox fəxr edirəm ki, Zamiq müəllim, yəni mən sizin verişdə olduğunuza görə demirəm. Həqiqətən mən bunu həmişə özümdə düşünürəm və deyirəm də. Xalqımız da yanıma çox qeyd eləyir. Mən sizin kimi bax bir sənətkarımız bax belə bir gözəl, yəni sizin çox mahnılarınız var. Yəni hamımızın biz dinləyirik sevə-sevə. Amma bu mahnının mən deyərdim ki, xüsusi bir çəkisi var. Yəni torpaqla, vətənlə bağlı və adı da gözəldir. Ümid nəğməsi. Və mən Ümid nəğməsi. O gün olardı ki, indi Qarabağımızda bax işğaldan azad olsun. Bax o torpağımızda, Şuşamızda, o Cıdır düzümüzdə bunu oxuyaq. Və mən bir şey arzu edirəm ki, mənim sənət dostum, bizim böyük sənətkarımız Hacı Zamiq Əliyev, bax, layiq olduğu bax, fəxri adı tezliklə, mən sənətkar dostu kimi onu arzu edirəm ki, Zamiq mən tezliklə siz təbrik edirəm o adı. Minnətdar, dedilər mənə telefon zəngi var, gəlin onu qəbul edək. Alo, buyurun, özünüzü təqdim edin. Salam, Məlökin. Salam. Ləhsir Kül Əhmədov, Bakı Dövlət Üniversitesinin profesor. Nə gözəl, buyurun Ləhsir Məlökin. Gözəl gününüz olsun, sizin bu veriliş demək olar ki, mənim üçün şah verilişdir. Təşəkkür edirəm. Rəhmətli Səxavətdən sonra, mərhum Səxavətdən sonra Mənsum müəllim mən ən çox istədiyim bir insandır. Çox sağ olun. Böyük ki, bu mahnıya görə çox təşəkkürüm bildirirəm. Çox sağ olun. Və Zamiq müəllim Allah sizə can sağlığı versin. Mən hesab edirəm ki, bundan gözəl, bundan dəyərli veriliş yoxdur. Təşəkkür edirik sizlərə, Ələtin müəllim. Çox sağ olun ki, bir ziyalı kimi öz münasibətinizi bildirdiniz. Və əziz tamaşaçılar, görürsünüz ki, bu günləri mövzumuz Qarabağ xanəndələrinə həsr etdik və silsilə olaraq bu verilişi biz veririk. Bir daha qeyd edirəm ki, Heydər Əliyev Fondunun prezidenti, UNESCO-nun xoşməramlı səfiri Heydər Əliyev Fondunun bir daha təkrar edirəm prezidenti Mehriban xanımın təşəbbüsü ilə yaradılan bu Qarabağ xanəndələri diski bütün dünyaya car çəkir və sübut edir ki, Qarabağ Azərbaycanın ayrılmaz bir hissəsi olub və olacaq. Və biz bu günə, bax ona görə də bizim musiqiçilərimiz də, bəstəkarlarımız da, sənətkarlarımız da əlindən gələni əsirgəmirlər. Ümid nəğməsi, ümid edirik ki, Qarabağ bizim olacaq inşallah. Və mən istərdim ki, qalib tamaşaçımızı nömrəsini isə Viktorinanın cavabını 743-27-87 qalib oldu tamaşaçımız və qalib isə Köroğlu kino filmindən biz demişdik ki, bəstəkar kimdir? Cahangir Cahangirov, Rauf Hacıyev və Qara Qarayev. Əlbəttə, indi sizə göstərəcəklər bizim bəstəkarı, yəqin ki, Cahangir Cahangirov düzgün də tapdış və
743-27-87 nömrəli tamaşaçı qalib oldu və Səbihu studiyasından mənim diskim olan Ay Bərbaharlı diski gəlib Lider televizisini əldə edə bilər. Bugünləri mövzumuz Qarabağ xanındırlərdir. Qonağım isə Respublikanın xalq artisti, opera balet teatrının salisti Mənsum İbrahimov idi. Çox sağ ol, qardaşım. Minnətdarıq sizə. Təşəkkür edirəm, Zamiq mənim bir daha. Yəni, bax, bu gözəl verilişinizi dəvət elədiyinizə görə, qızıl səslər. Həqiqətən də siz burada həmişə o qızıl səsləri səsləndirirsiniz. Yüksək səviyyəli verilişinizi mən təşəkkür edirəm. Təşəkkür edirəm, əziz tamaşaçılar. Qismət olarsa, yenə də mən Tarazən Hacı Zamiq sizlərlə gələn həftə cümə axşamı görüşmək ümidi ilə ayrılıram. Sağ olun, sağlamla qalın.